Danışır Mahaçqala. Axşamınız xeyir olsun, hörmətli radio dinləyicilərimiz. Dağıstan Radiosu ilə Azərbaycan dilində xəbərlər buraxılışına başlayırıq. Mikrofon qarşısında jurnalist Firuzə Şərifova, rejissor pultu arxasında Svetlana Səyid Hüseynova. Mahaçqalada 5-ci çağırış Dağıstan Respublika Xalq Yığıncağının növbəti 55-ci sesiyası keçirilib və deputatlar sesiya gedişində 20-dən artıq məsələni nəzərdən keçirmişlər. Sesiyada Dağıstan Respublika Konstitusiyasına dəyişikliklər haqda, 2016-cı ilə Respublika büdcəsi haqda və digər məsələlər diqqət mərkəzində idi. Eyni zamanda dəyişikliklər 2017-ci ilə Respublika Ərazi İcbari Tibbi Sığortalama Fondunun büdcəsi haqda qanuna da yürüdülmüşdür. Təşkilatların əmlakına vergi qoyuluşu haqda, vicdan azadlığı, etiqad azadlığı və dini təşkilatlar haqda bir sıra Respublika qanunlarının federal qanunlarla uzlaşdırılması ilə bağlı məsələ və bir sıra cari məsələlər də diqqətdən yayınmamışdır. Rusiya Federasiyasının Müdafiə Nazirliyinin əsaslarına görə Suriya ərazisində Rusiya avia qrupunun Su-24 təyyarəsini Türkiyənin F-16 qırıcısı vurub. Təyyarə Himeyim aeroportundakı aviabazaya məxsus idi. Hərbi Nazirliyin məlumatına görə bombardmançı təyyarə bütün uçuş boyu yalnız Suriyanın hava məkanında olub. Bu, obyektiv nəzarət vasitələri ilə də qeydə alınıb. Ölkə prezidenti Vladimir Putinin sözləri ilə Rusiya hərbi təyyarəsi ilə baş verənlər Suriyada terrorla mübarizədə vəziyyəti kəskinləşdirə bilər. Prezident İordaniya kralı 2. Abdullah ilə danışıqları gedişində baş vermiş hadisəyə öz münasibətini kəskin şəkildə bildirərək onu terrorçu əlaltılarının arxadan vurduğu zərbə adlandırmışdır. Rusiyanın müdafiə naziri Sergey Şaygu Su-24 təyyarəsinin xilas edilən pilotu barədə məlumatı da təsdiqləmişdir. Şaygu böyük risklə bütün gecə iş aparmış Rusiya hərbçilərinə öz minnətdarlığını bildirmişdir. Şturman sağ-salamat artıq hərbi bazaya çatdırılıb deyə o qeyd edib. Respublika rəhbəri Ramazan Abdulətipov qeyri-kommersiya təşkilatlarının liderləri ilə görüşərək, onların dövlət hakimiyyət orqanları ilə qarşılıqlı fəaliyyətin təkmilləşdirilməsi və əhaliyə göstərilən sosial xidmətlərin səmərəliliyinin artırılması üzrə təkliflərini dinləmişdir. Uşaqlıq məsələləri üzrə İctimai Birliklər Assosiasiyasının sədri Leyla Həmzətova bu əlaqədə artıq müəyyən təcrübə əldə etmiş təşkilatların reyestrini yaratmağı və onlara dəstək olmaq çağırışı ilə çıxış etdi. Xeyriyyə Təşkilatları Assosiasiyasının sədri Məhəmməd Rasul Saduyev isə dövlət hakimiyyət orqanları ilə qarşılıqlı səmərəli fəaliyyətin gərəkli səviyyədə təmin edilmədiyini açıqladı və nazirlik və idarələrdə müvafiq sahədə qeyri-kommersiya təşkilatları ilə gərəkli əlaqələrin təmininə cavabdeh olacaq məsul şəxslərin müəyyən edilməsi zəruriliyini də o qeyd etdi. Digər təşkilatların liderləri də bu fikirlə razılaşdılar. Bu təşkilatların Ümumrusiya məkanına inteqrasiyası üçün tədris və təlim meydançaları da gərəkdir. Kəndlərin və kənd gənclərinin problemləri də diqqətdən yayınmamalıdır. Qeyri-kommersiya təşkilatları korrupsiyaya qarşı fəaliyyət sahəsində də çalışırlar. Uşaqlıq məsələləri üzrə İctimai Birliklər Assosiasiyasının sədri Leyla Həmzətovanın sözləri ilə Moskvada qrantlar regionların spesifikası nəzərə alınmaqla bölüşdürülməlidir. Respublika rəhbəri görüş gedişində səslənən ideya və təkliflərin yazılı surətdə yenidən müzakirəsi məqsədi ilə bir daha qeyri-kommersiya təşkilatlarının liderləri ilə görüşəcəyini bildirdi. Mahaçqala şəhər müdiriyyətinin mətbuat xidmətindən daxil olan məlumata əsasən yaxın müddətlərdə paytaxtda nəqliyyat vasitələri üçün ödənişli parklar təşkil ediləcək. Məhz bu yolla şəhər rəhbərliyi probka problemini Mahaçqalanın mərkəzi küçələrində ələlxüsus 2 nömrəli bazar ərazisində İrçi Kazak, Yarağı və Abubakarov adına küçələrdə həll etməyi planlaşdırır. Bu əlaqədə Dağıstanın inzibati pozuntular üzrə məcəlləsinə də dəyişikliklər yürüdüləcək. Müvafiq məsələ artıq Respublika Xalq Yığıncağında müzakirə edilib. Parklar investor vəsaiti hesabına inşa ediləcək. Orta hesabla nəqliyyat vasitələrinin sahibləri 1 saatlıq dayanacaq üçün 25 rubl ödəməli olacaqlar. İlk 15 dəqiqə isə ödənişsizdir.
müvafiq qaydalara riayət etməyənlərə münasibətdə cərimə də nəzərdə tutulur. Ödənişli parkın qaydalarını pozanlar 1000 rubl məbləğində cərimə olunacaq. Əgər il ərzində bu təkrar olunarsa, müvafiq məbləğ 2000 rubla dək artacaq. Yaxın müddətlərdə Dağıstanda kalbasa məhsulları istehsal edəcək yeni zavod istismara veriləcək. Respublikanın hökumət sədri Əbdüsəməd Həmidov Qarabudakənd rayonunda müvafiq inşaat meydançasında olmuş və burada işlərin gedişi ilə tanışlıq əldə etmişdir. Müəssisənin baş direktoru Cəmal Ömərovun sözləri ilə zavodun inşasına 47 milyon rubl vəsait sərf edilib. İstehsal xətti, sexlər hazırdır. Texniki avadanlıq tənzimlənir və quraşdırılır. Burada artıq ayda 20 min rubl maaşı olan 22 nəfər çalışır. Gələcəkdə isə 50 iş yeri təmin ediləcək. Əbdüsəməd Həmidov öz növbəsində müvafiq layihələrin əhəmiyyətindən söz açdı və Dağıstan məhsullarının nəinki respublikada, o cümlədən onun hüdudlarından kənarda tələb ediləcəyinə əmin olduğunu bildirdi. Qeyd etmək yerinə düşər ki, yeni zavod 26 növdə hissə verilmiş və bişirilmiş ət məhsulları istehsal edəcək və müəssisədə gündə 6 ton kalbasa buraxılışı nəzərdə tutulur. Zavod təntənəli şəraitdə gələn həftə istismara veriləcək. Siz son xəbərlərə qulaq asdınız.